Günümüzdə bir çox xəstəliklərin, xüsusilə xronik xəstəliklərin müalicəsində, özəlliklə anti-age, yəni yaşlanmanı gecikdirmək üçün, ömrümüzü uzatmaq üçün, həmişə gözəl, cavan və formada qalmaq üçün təbii ki, dəstəkləyici terapiyanın əvəzsiz rolu var və bu sırada çox vacibdir mikroelementlər, vitaminlər, minerallar, antioksidantlar və bunlar müasir tibbin yeni elementləridir. Funksional tibbin ilk sütunlarındandır. O yüzden də həmişə bu maddələr haqqında öyrənməyə ehtiyac var. İlk dərsimiz isə kollagen haqqında oldu. Bu bir amin turşudur. Növbəti elementimiz mineral olan, çox vacib mineral olan 300-dən çox biokimyəvi proseslərdə iştirak edən magnezium mineralıdır və magneziumun çox forması olduğu üçün bu element haqqında bizim kifayət qədər dərslərimiz olacaq. İzləyin. Ümumiyyətlə, maqneziumu hansı maddələrlə birlikdə qəbul etmək olmaz?